Görünüşdə görünür ki, Azərbaycan Konstitusiya Məhkəməsi səmərəli hüquq müdafiə vasitəsinə oxşuyur. Yəni Avropa məhkəməsinə gedəcək işlərin yolunda bir filtr rolunu oynaya biləcək bir səmərəli mexanizmə bənzəyir. Bu da nədə özünü göstərir? Məsələn, fərdi şikayətlər vermək mümkündür, rüsum tətbiq olunmur, hətta vəkilsiz belə müraciət eləmək olur və s. Ancaq fərdi şikayətlər institutu ilə bağlı qanunvericiliyin dərinliyinə gedəndə görürsən ki, bu institut Azərbaycanda səmərəli, effektiv mexanizm deyil. Konstitusiya ölkələrin əsas qanunu hesab olunur və qəbul ediləcək digər qanunvericilik aktları konstitusiyaya uyğun olmalıdır. Əgər konstitusiyaya uyğun deyilsə, bunlar qeyri-konstitusional hesab ediləcək və qüvvəsini itirəcək. Bəs buna nəzarət edən hansı orqandır? Müxtəlif ölkələrdə müxtəlif cür adlanır bu. Azərbaycanda da əksər dünya ölkələrində olduğu kimi bu Konstitusiya Məhkəməsidir. Konstitusiya Məhkəməsi iyerarxik şəkildə ikinci dərəcəli qanunvericilik aktlarının birinci dərəcəli və əsas qanuna uyğunluğunu yoxlayır və buna nəzarət edir. Ancaq Konstitusiya məhkəmələrinin səlahiyyəti yalnız bununla məhdudlaşmır. Səmərəli hüquq müdafiə mexanizmi kimi hesab ediləcək Konstitusiya məhkəmələri eyni zamanda fərdi şikayətlər qəbul edir. Yəni onlar yalnız konstitusional, qeyri-konstitusional hesab etmir qanunvericilik aktlarını, həm də konstitusional qanunvericilik aktlarının yanlış tətbiq olunmaması və ya yanlış şərhi ilə bağlı işlərə də baxır. Bunlar əsasən fərdi şikayətlər əsasında mümkün olur. Fərdi şikayət şəxsin aşağı dərəcəli hüquq müdafiə vasitələrini tükəndirdikdən sonra Konstitusiya məhkəməsinə birbaşa pozulan hüquq və azadlıqları ilə bağlı, yəni Konstitusiyada nəzərdə tutulmuş hüquq və azadlıqlarının pozulması ilə bağlı birbaşa Konstitusiya məhkəməsinə müraciət etmək hüququdur. Və Azərbaycanda da bu sistem 2002-ci ildən Azərbaycan Respublikasının konstitusiyasına referendumla əlavə olunub. Deməli, Konstitusiya məhkəməsinin fərdi şikayətlər qəbul etmək öhdəliyi necə formalaşıb Azərbaycanda? Bu öncə Azərbaycan Avropa Şurasına üzv olanda üzərinə götürdüyü öhdəliklərdən biri o idi ki, Azərbaycan Konstitusiya Məhkəməsi fərdi şikayətlər qəbul edəcək və sual olur ki, Avropa Şurası niyə bu məsələdə maraqlıdır? Avropa Şurası Konstitusiya Məhkəməsinin fərdi şikayət qəbul etməsinə ona görə maraqlıdır ki, bütün ölkələr Avropa Şurasına üzv olandan sonra Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasını qəbul edir və yurisdiksiyasını qəbul edəndən sonra çox sayda şikayətlər gedəcək Avropa məhkəməsinə və Sovet İttifaqı dağılandan sonra Avropa Şurasına çox sayda Sovet ölkələri qəbul olundu. Bununla da Avropa İnsan Hüquqları Məhkəməsinin işi hədsiz artacaqdı və iş yükü altında əziləcəkdi. Avropa Şurası buna qarşı bir mexanizm onu düşünür ki, İnsan Hüquqları Məhkəməsinin, Avropa İnsan Hüquqları Məhkəməsinin kiçik bir modelini yerli formada formalaşdırılsın. Bu fərdi şikayətlər mexanizmidir və bu yolla gedəcək şikayətlərin böyük bir hissəsi Konstitusiya məhkəməsində belə deyək, filtrdən keçəcək. Yalnız çox ciddi işlər Avropa İnsan Hüquqları Məhkəməsinə gedəcək. Və bu səbəbdən bu sistem Azərbaycan Respublikasının konstitusiyasına gətirildi və gətiriləndən sonra amma bir müddət bu işləmədi. Nəyə görə? Çünki mexanizm mövcud deyildi. Həmin dövrdə Azərbaycandan Avropa məhkəməsinə gedən şikayətlərdə Azərbaycan hökuməti etiraz edirdi ki, bu adamlar Konstitusiya məhkəməsinə müraciət eləməyiblər və bunların şikayəti yerli hüquq müdafiə vasitələri tükəndirilmədiyi üçün qəbul edilməməlidir Avropa məhkəməsi tərəfindən. Amma bu işlərin ən nümunələrindən biri İsmailov Azərbaycana qarşı işdir. Ancaq Avropa İnsan Hüquqları Məhkəməsi dedi ki, Azərbaycanda hələ ki mexanizm yoxdur. Mexanizm mövcud olandan sonra biz bu məsələyə sonra baxarıq və bu mexanizm də 2003-cü ilin sonunda qəbul edilən Konstitusiya haqqında qanundan sonra tətbiq edilməyə başladı. Və yeni qanunla, məsələn, görünüşdə görünür ki, Azərbaycan Konstitusiya Məhkəməsi səmərəli hüquq müdafiə vasitəsinə oxşuyur. Yəni Avropa məhkəməsinə gedəcək işlərin yolunda bir filtr rolunu oynaya biləcək bir səmərəli mexanizmə bənzəyir. Bu da nədə özünü göstərir? Məsələn, fərdi şikayətlər vermək mümkündür, rüsum tətbiq olunmur, hətta vəkilsiz belə müraciət eləmək olur və s. Ancaq biz bunun dərinliyinə gedəndə Konstitusiya məhkəməsi haqqında qanun eləcə də Konstitusiya fərdi şikayətlər institutu ilə bağlı qanunvericiliyin dərinliyinə gedəndə görürsən ki, bu institut Azərbaycanda səmərəli, effektiv mexanizm deyil. Bunun bir sıra səbəbləri var. Səbəblər daha çox qanunvericilikdən qaynaqlanır.
eyni zamanda praktikadan qaynaqlanır. Qanunvericilikdən qaynaqlanan səbəblərin başında o gəlir ki, Azərbaycan Konstitusiya Məhkəməsinin fərdi şikayət qəbul etməklə bağlı yurisdiksiyası limitlidir. Yəni bizim qanunvericilikdə göstərilir ki, Konstitusiya Məhkəməsi ilə bağlı qanunvericilikdə bir şəxs normativ hüquqi aktlardan, bələdiyyə aktlarından və məhkəmə aktlarından Konstitusiya Məhkəməsinə şikayət verə bilər. Amma eyni zamanda göstərilir ki, Ali Məhkəmənin aktlarından Konstitusiya Məhkəməsinə şikayət vermək olar. Bu da sonuncu instansiya, apellyasiya instansiyası olan çoxsayda işləri Konstitusiya Məhkəməsinin yurisdiksiyasından kənarda qoyur. Bura aid işgəncə ilə bağlı кейslər də daxil olmaqla məhkəmə nəzarəti qaydasında baxılan işlər, həmçinin inzibati xətalara dair işlər bura daxildir. Bu da çox sayda iş deməkdir və çox ciddi hüquq pozuntuları ilə müşahidə oluna biləcək işlərdir və Avropa məhkəməsinə gedən işlərin böyük bir qismi məhz məhkəmə nəzarətinin qaydasına baxılan işlər zamanı hüququ pozulması ilə bağlıdır. Eyni zamanda inzibati xətalarla bağlıdır. Ancaq hazırki qanunvericiliklə Konstitusiya Məhkəməsinə bunlardan müraciət etmək olmur. Və biz düşünə bilərik ki, Konstitusiya Məhkəməsində belə bir mexanizm də var. Əgər yerli məhkəmələr məsələni həll edə bilmirsə, səmərəli deyilsə, aşağı instansiyalar birbaşa şəxs Konstitusiya Məhkəməsinə müraciət edə bilər. Gəlin düşünək ki, bu şəxslər demək sonuncu məhkəmə nəzarəti qaydasında baxılan işlərlə bağlı hüququ pozulan şəxslər birbaşa Konstitusiya Məhkəməsinə müraciət edəcəklər. Bu məsələdə ciddi problem müşahidə olunur. Çünki Konstitusiya haqqında qanunda göstərilir ki, ağır və bərpa edilməz zərər vurulduğu hallarda şəxs birbaşa Konstitusiya Məhkəməsinə müraciət edə bilər. Amma burada bir məsələ var. Göstərilir ki, əgər ağır və bərpa edilməz zərər vurulma riski varsa və yaxud da zərər vurulur və bu davam edirsə Konstitusiya Məhkəməsinə müraciət etmək olar. Əgər artıq zərər vurulubsa, yenə bu keyslər Konstitusiya Məhkəməsinin yurisdiksiyasından kənarda qalır. Məsələn, bir şəxs hər hansı bir işgəncəyə məruz qalıbsa, artıq bu məsələ bitibsə və bu məhkəmə yolu ilə mübahisələndirilirsə, bu işlərdən də yenə Konstitusiya Məhkəməsinə müraciət etmək imkanı yoxdur. Konstitusiya Məhkəməsinin qanunvericilikdən qaynaqlanan daha bir problemi odur ki, Konstitusiya Məhkəməsi hüquq pozuntularının qarşısını almaq, davam edən hüquq pozuntusunu dayandırmaq və eyni zamanda əgər pozuntu baş veribsə, kompensasiya ödəmək səlahiyyəti yoxdur. Çünki Konstitusiya Məhkəməsi haqqında qanunvericilikdə göstərilir ki, ağır və bərpa edilməz zərər vurulubsa şəxsə, Konstitusiya Məhkəməsi müvəqqəti xarakterli müdafiə tədbiri görə bilər. Bu da nə deməkdir? İngiliscə bu interim measures adlanır. Yəni şəxsin həyat və sağlamlığına bərpa edilməz zərər vurula bilərsə, məhkəmə həmin deməli aktdırsa, bu aktın hüquqiliyini dayandırır, təxirə salır və bildirir ki, mən qərar verəndən sonra mən nə qərar verəcəmsə, bundan sonra bu aktın taleyi həll olunsun. Məsələn, belə deyək, bir şəxs ekstradisiya olunacaq xaricə, belə deyək, tutaq ki, Özbəkistana, Azərbaycandan. Amma Özbəkistanda penitensiar sistem bərbaddır, orada bunun işgəncəyə məruz qalmaq təhlükəsi var. Məhkəmə deyə bilər ki, belə səmərəli Konstitusiya Məhkəməsi, sən hələ bu şəxsi Özbəkistana göndərmə. Gözlə mən qərar verim, görək bəlkə mən adamın lehinə qərar verəcəm. Əgər qərar verəcəmsə lehinə, göndərməyəcəksən. Əgər əleyhinə qərar verirəmsə, o zaman göndərərsən. Yəni belə bir situasiya olmalıdır. Ancaq Azərbaycan məhkəməsində, Konstitusiya Məhkəməsində belə bir sistem yoxdur. Doğrudur, Konstitusiya Məhkəməsi müvəqqəti xarakterli müdafiə tədbiri görə bilir. Ancaq qanunda göstərilib ki, iş icraata götürüldükdən sonra bu tədbiri görə bilər və işə mahiyyəti üzrə baxılana qədər şəxslər barışarsa bu məsələ həll olunur və s. Ancaq bizdə, bizim Konstitusiya Məhkəməsində belə görünür ki, icraata götürülənə qədər böyük bir müddət keçəcək. Bu müddət ərzində Konstitusiya Məhkəməsi interim measure göstərə bilmir. Yəni müvəqqəti xarakterli müdafiə tədbiri göstərə bilmir. Beləcə şəxs məsələn deyək ekstradisiya oluna bilər çox rahatlıqla. Bu da Konstitusiya Məhkəməsinin səmərəli hüquq müdafiə vasitəsi olmaqdan çıxarır belə deyək. Və biz onun tərəfindəyik ki, Konstitusiya Məhkəməsi hələ iş icraata götürülməmişdən qabaq, sırf Avropa məhkəməsi kimi götürülməmişdən qabaq müvəqqəti xarakterli müdafiə tədbiri görə bilsin, öncə prosesin qarşısını alsın, sonra qərar verəndən sonra məsələ həll olunar. Azərbaycanda bu da yoxdur. Azərbaycan Konstitusiya Məhkəməsinin səmərəliliyini azaldan digər bir problem ağlabatan müddətdə baxılmayan işlərlə bağlı Konstitusiya Məhkəməsinin bir qərar vermə səlahiyyətinin olmamasıdır. Yəni
Yerli məhkəmələrdə bəzən işlər illərlə, bəzən 10 il uzanır. Belə situasiyada Konstitusiya Məhkəməsinə şəxsin birbaşa müraciət etmə imkanı olmalıdır və şəxs müraciət etməlidir ki, buna ağlabatan müddətdə baxsın. Konstitusiya Məhkəməsinə müəyyən müddət qoymalıdır və əgər şəxsin hüququ pozulubsa buna kompensasiya ödəməlidir. Məsələn, götürək Xorvatiya Konstitusiya Məhkəməsi, əgər uzun müddətə baxılmırsa, ağlabatan müddət ərzində işinə baxılmırsa aşağı məhkəmələr tərəfindən şəxs Konstitusiya Məhkəməsinə müraciət edə bilər və Konstitusiya Məhkəməsi aşağı məhkəməyə deyir ki, bu işə artıq bu müddət ərzində baxacaqsan və şəxsin hüququ pozulubsa, hətta kompensasiya ödəmək səlahiyyəti var. Azərbaycan Konstitusiya Məhkəməsində nə ağlabatan müddət təyin etmək, nə də kompensasiya ödəmək səlahiyyəti yoxdur. Konstitusiya Məhkəməsinin praktikadan qaynaqlanan problemləri də var. Əslində praktikadan qaynaqlanan problemlər həm də qanunvericilikdən qaynaqlanan problemlərdir. Bunun başında o gəlir ki, Konstitusiya Məhkəməsinin araşdırma mexanizmi səmərəli deyil. Yəni Konstitusiya Məhkəməsinə gələn işlərin böyük əksəriyyəti Konstitusiya Məhkəməsinin aparat tərəfindən geri çevrilir. Geridə qalan işlərin qəbul edilənliyi ilə bağlı isə Konstitusiya Məhkəməsinin palatalarında baxılır və palatalarda ona gələn işlərin böyük bir hissəsini geri çevirir. Çox az bir iş Konstitusiya Məhkəməsinin plenumuna çıxarılır. Mən statistika göstərək. Konstitusiya Məhkəməsinin hakiminin sədrinin müsahibəsi var. Müsahibəsində deyir ki, ayda 2000 şikayət gəlir Konstitusiya Məhkəməsinə. Bunun 70%-i Konstitusiya Məhkəməsinin aparat tərəfindən geri çevrilir. Qalan 30%-i də gəlir palataların önünə. Palatalar da bunun böyük əksəriyyətini geri çevirir. Çox bir neçə iş gəlir çıxır Konstitusiya Məhkəməsinin plenumunun iclasında baxılır mahiyyəti üzrə. Və burada problem nədir? Məsələn, nümunə üçün göstərək, Türkiyə Konstitusiya Məhkəməsi 2011-ci ildən fərdi şikayətlər qəbul etməyə başlayıb. Yeri gəlmişdən dünyada ən səmərəli konstitusiya məhkəmələrindən biri hesab olunur. 2011-ci ildən bu günə qədər keçən bir 12 il ərzində Konstitusiya Məhkəməsi, Türkiyənin Konstitusiya Məhkəməsi 11 mindən artıq mahiyyəti üzrə qərar qəbul edib. Azərbaycan Konstitusiya Məhkəməsi 2004-dən fəaliyyət göstərir, cəmi 200 qərar qəbul edib. Yəni bu statistik göstərici özü Azərbaycanın Konstitusiya Məhkəməsinin nə qədər səmərəsiz fəaliyyət göstərdiyinin bir sübutudur. Digər problem ondan qaynaqlanır ki, hətta Konstitusiya Məhkəməsi çoxsaylı şikayət qəbul etməyə istəkli olsa belə, onun hazırki strukturu bu qədər şikayəti qəbul etməyə imkan vermir. Çünki Konstitusiya Məhkəməsi 9 hakimdən ibarətdir. Mahiyyəti üzrə bütün işlərə plenumun iclasında baxılır. Yalnız palataların iclasında yalnız qəbul edilənliyi ilə bağlı işlərə baxılır. İşin çətinliyindən, asanlığından, mürəkkəbliyindən asılı olmayaraq bütün işlər plenumun iclasında baxılır. Bu da 9 hakimin bütün işlərə baxması, əgər çoxsaylı şikayət qəbul edəcəksə, bütün işlərə baxması praktiki olaraq mümkün deyil. Buna görə də, məsələn, dünya təcrübəsində belə görünür ki, daha asan işlərə palatalarda baxılsın, çox çətin və mürəkkəb işlərə, hələ oturuşmamış prezident hüququ olmayan işlərə Konstitusiya Məhkəməsinin plenumunda baxsın. Bu da daha bir problemdir. Və bunları ortadan necə qaldırmaq olar bu problemləri? Öncə də dediyimiz kimi Konstitusiya Məhkəməsi şikayət qəbul edərkən yalnız Ali Məhkəmənin aktlarından deyil, sonuncu instansiya həmçinin apellyasiya olan qərarlardan da şikayət qəbul etmək səlahiyyəti olmalıdır. 1. Konstitusiya Məhkəməsinin strukturu dəyişməlidir. Çoxsaylı şikayət qəbul etmək üçün struktur dəyişməlidir və struktur dəyişəndə təbii işçilər də artacaq. Artan işçilərin də əmək haqqısını ödəmək üçün yetərli büdcəyə malik olmalıdır. Və ən əsası Konstitusiya Məhkəməsi bu işləri görməkdə istəkli olmalıdır. Və əgər bu istək olmasa, Azərbaycan dövlət olaraq Konstitusiya Məhkəməsi səmərəli hüquq müdafiə vasitəsinə çevirmək üçün istəyi olmasa, nə qədər dəyişiklik olsa, bunların heç bir səmərəsi olmayacaq. Thank you.